dənizi hədiyə verirəm sənə. Mən dedim, sən baxdın, sən gülümsədin. Göylərin şəfəqi düşdü üzümə. Mən isə göyləri verirəm dedim. Ayrıldıq qəribə hədiyələrlə. Göylər eşqim qədər mənə əzizdir. Ayrıldıq dənizlə, ağ ləpələrlə. Necə aparasan? Dəniz, dənizdir. Dənizi verdim ki sənə hədiyə. Gəldiyim sahilə gələsən bir də. Məni görməyəndə o mənəm deyə. Mənimlə danışıb güləsən bir də. Əgər görüşməsək, bizə dağ olar. Dedim, neçə dəfə belə dedim mən. Dəniz sahilinə qayıtmaq olar. Göylərin sahili varmı gedim mən? Düşündüm ayrılıq gələndən bəri. Sən mənim eşqimə sıraq olasan. Onun üçün verdin mi mənə göyləri? Məndən göylər qədər uzaq olasan. Mən bir dənizəm ki, eşqim sənindir. Səni düşünürəm, əzizim yenə. Mənim qarğalarım xatirələrdir. Qoy çatsın qəlbinin sahillərinə. Əsil məhəbbət ki, böyük hünərdir. Coşar ümman kimi təzə arzular. Mənim qalqalarım xatirələrdir. Orada tufan da var. Qırılğan da var. Dənizəm, eşqimdən qaçmaq hədərdir. Mən ki, adlayıram çölü, çəməni. Mənim dalğalarım xatirələrdir. Gecə də, gündüz də tapacaq səni. İstəsən yuxuna gələrəm sənin. Gələrəm, dəniz kimi. Üzünə incilər, silərəm sənin. Silərəm, dəniz kimi. Yoluna şəfəqlər, səfərəm hərdən. Səfərəm dəniz kimi. İstəsən üzündən öpərəm hərdən. Öpərəm dəniz kimi. Adını qəlbimin sahillərinə yazaram dəniz kimi. Sevirəm söyləsən bir axşam mənə. Susaram dəniz kimi. Gəl qış gecəsində, yaz səhərində. Dənizi göylərdən ayırmaq olmaz. Sonsuz kainatın üfüqlərində. Son görüş vaxtını şimşəklərə yaz. Mən gərək nəğmə tək səni dinləyim. Sən mənim eşqimlə, ürəyimləsən. Nə qədər göylər var, mən səninləyəm. Nə qədər dəniz var, sən mənimləsən. Nə qədər dəniz var, sən mənimləsən.